Bəli, Bakıda COP29 iştirakçıları üçün noyabrdan etibarən 9 informasiya mərkəzi yaradılacaq. Bunlardan 7-si şəhərdə, 2-si hava limanları istiqamətində olacaq. Bunu COP29 Azərbaycan Əməliyyat Şirkətinin ziyarətçi təcrübəsi üzrə şöbə müdürü İlkin Cavadov jurnalistlərə açıqlamasında deyib, o tədbir məkanının ətrafında yaradılan ərazilərin tapılması üçün rəqəmsal xəritə yaradıldığını bildirib. 9 ədəd informasiya mərkəzi deməli fəaliyyəti başlayacaq və 7-si şəhər ərazisində yerləşəcək və 2-si aeroportda, havalimanında, terminal 1-də və terminal 2-də fəaliyyəti başlayacaq noyabr ayından etibarən və həmin informasiya mərkəzlərində birbaşa olaraq COP29 tədbiri ilə bağlı hər hansı suallar yarandıqda ziyarətçilərə və tədbir iştirakçılarına dəstək göstəriləcəkdir. Noyabr tarixindən etibarən biz xüsusi çağrı mərkəzinin yaradılmasını da hədəf götürmüşük ki, bu COP tədbirləri tarixində ilk dəfə baş tutacaqdır.